Sosial şəbəkələrin erməni seqmentində və Telegram kanallarında Tavuş vilayətinin Kranç kəndi ərazisində azərbaycanlı hərbiçinin olduğu haqda iddialar yayılıb. Yayılan videoda kənd ərazisində hərbi geyimdə olan bir şəxs görünür. Həmin hərbiçinin Azərbaycan xüsusi təyinatlılarının mənsubu olduğu iddia edilib. Görüntülərlə əlaqədar Ermənistan Müdafiə Nazirliyi açıqlama yayıb. Rəsmi məlumatda Krançda Azərbaycan xüsusi təyinatlılarının olması barədə yayılan məlumatlar təkzib edilib. Bildirilib ki, videoda yer alan şəxs Ermənistan xüsusi təyinatlı bölmələrinin hərbi qulluqçusudur. Qeyd edək ki, aprelin 19-da Azərbaycan və Ermənistan arasında sərhəddə iki ölkə arasında dövlət sərhədinin delimitasiyası üzrə dövlət komissiyası və ölkələr arası dövlət sərhədinin delimitasiyası və sərhəd təhlükəsizliyi məsələləri üzrə komissiyanın 8-ci görüşü keçirilib. Görüş zamanı Qazağın Ermənistan tərəfindən işğal olunmuş 4 kəndinin Azərbaycana qaytarılması barədə razılıq əldə edilib.